Herkese salam, gün TV kanalıma hoş geldiniz. Muğannir Əksan İsmailova sosial medya hesabından yepyeni videolar paylaşıb, sözü gedən videodurmuş. Sabahınız xeyir. Sabahınız xeyir olsun. İki günlük Şəmkir macerasının sonuna gəldik. Bitti, bəli, gelirik Bakıya, inşallah. Allah'ın bir rəhm, yaxşı işlərimiz olacaq, Allah korusa. Şəmkir çayırdığım bir iki əzəli, burada gələn çağırmış. Bu gözəl torpağa həmişə qonaqlar gəlir. Şəmkir gözəl yerdir, gözəl məkandır, gözəl rayondur. Eksesi orada heç də soyun deyil. Təbii. Baxın, baxın, Alman doludur. Ay Allah, necə gözəldir, necə gözəldir, ya Rəbbim. Allah səni verənə şükür, ilahi pərvərdigara, necə gözəldir. Allah, qıpqırmızı, necə gözəldir. Nə bax, altına tökülüb, Allah, necə gözəldir. Yiyirsiniz alma uşaqlar. Ay, bunlar ya qıpqırmızıdır, görün, necə gözəldir. Kim deyə bilər, bu nə ağacıdır? Bax, mən görən boydayam, öz yurdumda. Gəlmişəm, Fahı qardaşımın məhləsindəki ağaca baxın. Bu nə ağacıdır, kim deyə bilər? Görün boyda, baxın, görün nə yetişdirirlər. Görürsünüz? Meyvələrinə baxın. Görün, görün boy torpağını. Görün boy torpağı yetişdirir, deyirlər, yoxdur. Ama mandarin. Yox, limondu mandarin desin. Mandarin. Mandarindir bu, hə, bu mandarindir. Greyfurtu gördün də, diyabrınlarım. Limon idi o. O greyfurtu. Limon idi. Kimin dişi var bunların bir dənə? Allah, kimin dişi var bunların, baxın. Həyatımızın bəhrəsidir, görün. Baxın.